Kamala Harris'in Georgia ştatında seçki kampaniyasını davam etdirdiyi dəqiqələrdə ştatın Atlantik Okyanus sahillərində faciə baş verib. Bərə körpüsünün uçması nəticəsində 20 nəfər suya düşüb. Onlardan 7-si həyatını itirib. Həmin şəxslər Savannah şəhərindən cənubda yerləşən adaya gedənlər olub. Adada Afrika əsilli qulların azadlığı münasibəti ilə ənənəvi mədəniyyət günü keçirilib. Həlak olan şəxslər də həmin festivala hazırlaşan qara dərili Qalla etnik qrupunun üzvləri olub.